Bakıda Heydər Əliyev prospektinin siması ildənlə dəyişir. İndi xarici qonaqları Bakının mərkəzinə gələrkən həm də tikintisi 100 milyonlarla manata başa gələn inzibati binalar qarşılayır. Yol boyunca müxtəlif nazirliklərin, dövlət qurumlarının dəbdəbəli binaları ucalır. Yaxın illərdə Mərkəzi Bankı, Azərsunun və digər qurumların da binalarını burada görmək olacaq. İqtisadçı Alim Qubad İbadoğlu Azərbaycanın dövlət büdcəsinə bir neçə milyard dollara başa gələn bu binaların tikintisini israfçılıq, büdcənin havaya sovrulması kimi dəyərləndirir. Məsələn, deyək ki, Azərsu 204 milyon manata özünə ofis titiribdi. Halbuki Azərsunun ofis işçilərinin sayı, mən düşünürəm ki, bəlkə də 100 nəfər ola bilməz. Çünki indiki halda Azərsunun ofisdə nə işi var? Azərsunun əsas işçiləri sahədə olmalıdır. O işlərə nəzarət etməlidir. Çünki söhbət su təhsilatından, su təminatından gedirsə, hər kəsin ofisdə gəlib oturmağına ehtiyac yoxdur. Və yaxud da eyni ilə də Sokara o boyda ofisin nəyinə lazım olduğunu mən indiyə qədər anlaya bilməmişəm. Məsələn, Sofaza Azərbaycan Dövlət Neft Fondunda təxminən belə deyək də bir 150 nəfər işçi var, amma haradasa səhv eləmirəmsə bir 16-17 mərtəbəsi onun işlək vəziyyətdədir. Belə çıxır ki, hər mərtəbədə heç 10 nəfər də işləmir. Fevralın 1-də Azərsunun rəsmilərinin keçirdiyi briefingdə jurnalistlər həm də bu dövlət şirkəti üçün yeni tikilən ofis binası ilə bağlı sosial mediadakı etirazları səsləndiriblər. Azərsunun İqtisadiyyat Şöbəsinin müdiri Elçin Camalov deyib ki, bu binanın tikintisinin Azərsunun büdcəsinə aidiyyatı yoxdur. Yeni tikilən bina hal-hazırda demək tikilməkdə olan obyektlərin siyasındadır. Hələ o balansa qəbul olunmuyor və qeyd etmək istəyirəm ki, yeni inzibati bina bu günləri Azərbaycan İqtisadiyyat Cəmiyyətinin maliyyələrində heç bir rol oynamır. Yəni bunun hamısı dövlət büdcəsindən. Dövlət büdcəsindəndir, çünki o büdcədə balansa qəbul olunur. Yəni, sosial şəbəkələrdə çağırdı yazanlar. Mən sizə qeyd etməsin, bu yanlışdır. Orada istifadə olunan, xərclənən 1 manat belə bu günləri Azərbaycan İqtisadiyyat Cəmiyyətinin tariflərində yoxdur. Azərsudan başqa son günlər həm də Mərkəzi Bank üçün tikiləcək 450 milyon manatlıq yeni binada ciddi müzakirə olunur. Mərkəzi Bankın şəhərin mərkəzində normal binası olduğu halda yeni binaya heç bir ehtiyac olmadığı vurgulanır. Mərkəzi Bankın sədri Elman Rüstəmov isə bu cür fikirlərlə razılaşmır. O jurnalistlərə açıqlamasında deyib ki, bina bankın öz hesabına tikiləcək. Deputat Rüfət Quliyev isə hesab edir ki, bugün Bakı yenilənir və gözəlləşir. Bu binalar da yeni Bakının simasıdır. O nazirliklərin çoxu şəhərin mərkəzində məskunlaşırdı. Və təbiidir ki, artıq nazirliklərin çoxun işin mexanizmi də dəyişilib, yeni alətlərdir, yeni formada idarə olunur. Ona görə onlar yeni, müasir tipli binalarda yerləşirlər. İqtisadçı Alim Qubad İbadoğlu deyir ki, bir çox inkişaf etmiş ölkələr dövlət qurumlarını şəhər mərkəzindən kənara çıxarır. Paytaxt Bakıda isə əksinə, bu qurumlar şəhərin mərkəzinə yığılır. Hansı köküçə Azərbaycanın paytaxtını, mərkəzini hava limanı ilə birləşdirir. Yəni, gələnlər mütləq o küçədən getməlidir, görməlidir və Azərbaycanı təki başqalarından fərqləndirməlidir. Bu hədəf ilə bu qədər vəsaiti ofis tikintisinə xərc etmək sadəcə olaraq onu pulları, dövlət vəsaitlərini havaya sovurmaq deməkdir. Şəffaflıq yoxdur, tenderlər qapalıdır, açıq keçirilmir. Birdən eşidirik ki, tenderin qalibi hansı bir şirkət oldu. Heydər Əliyev prospektində Dövlət Neft Şirkəti Sokarın, Neft Fondunun, Vergilər Nazirliyinin binaları artıq inşa olunur. Hələlik, hökumət qurumlarına bu cür dəbdəbəli ofis binalarının tikilməsinin niyə zəruri olması, dövlət büdcəsinin bu sahəyə niyə sərf edilməsi barədə qərar verən rəsmilərdən ətraflı açıqlama almaq mümkün olmayıb. Yalnız ara-sıra mediaya verdikləri açıqlamalarda rəsmilər bunu nazirliklərin bir yerə cəmləşməsi, paytaxtın mərkəzində sıxlığın azaldılması zərurəti ilə izah edirlər. Amma hökumətin tənqidçiləri bu fikirlərlə razılaşmır. Bunu büdcə vəsaitlərinin israfı kimi dəyərləndirirlər.